Müəllim bizim hamımızı sinifə yığıb, ayrılıq mahnısını oxutdurdu bizim hər birimizə və dedi ki, sabahdan dərsə gəlməyin. Səhər yuxudan ayılmırdım, götürüb məni qarının içinə atırdı. 92-ci ildən sonra deyərdim ki, mənim uşaqlığım uşaqlıq kimi keçmədi. Mən düşünürəm ki, bütün sevgilər ötəri hissdir. Biz elə bilirik, sevirik. Bir müddət keçəndən sonra biz unuduruq. Kişi güclüdür. Hər bir halda kişi güclüdür. Aktyor həmkarlarımın çoxunu anlamaq çətindir. Mən rejissor aktyor Səmimi Fərhad. Uşaqlığımda çox yadda qalan hadisələr var. O, anamdan, atamdan gizlin qaçıb meşədə çimdiyim. Mən özüm Laçın bölgəsindən, Laçından al. Amma ən yadda qalan hadisə may ayının 6-sı günü müəllim bizim hamımızı sinifə yığıb, ayrılıq mahnısını oxutdurdu bizim hər birimizə və dedi ki, sabahdan dərsə gəlməyin. Artıq may ayının 7-si idi. Biz Şuşadan gələn yaralıları, şəhidləri gördük və o müharibə bizi də gözləyirdi. 10 yaşıma qədər çox xoşbəxt uşaqlığım keçib. Atamla ova getmişəm, maraqlı uşaqlığım keçib. Biraz dəlisov uşaq olmuşam, biraz dəcəl olmuşam, ipə sapa yatmamışam. Yadımda da atam məni səhər yuxudan ayıldırdı, ayılmırdım, götürüb məni qarının içinə atırdı. Qarının içinə atırdı, mən orada ayılırdım, sonra da yığışıb maşınlara, dostları da bir çox dostları var idi ki, idmana gedirdilər hər səhər. Həkəri çayının kənarında bizim Laçında stadion var idi, orada məşq eləyirdik. 92-ci ildən sonra deyərdim ki, mənim uşaqlığım uşaqlıq kimi keçmədi. Yadımda da bir balaca taçqam var idi. Belə paçevnikdən altına təkərlər düzətmişdik. Mən evdəkilərdən gizlin gedirdim. Marojna zavodu var idi. Morflotun yanında. Gedirdim oradan marojna alırdım. Sonra azot buzu alırdıq, qoyurduq içinə ki, marojna əriməsin. Və onu satıb pul eləyirdim. Sonra bir vedrəm var idi, bir qupqam var idi, bir də marlam, yəni cunam var idi. Heydər Əliyev sarayının qarşısında dayanırdıq. Konsert olanda düşürdük maşınların canına. Mən utanırdım, deyəm ki, bəs maşınınızı yumuşam da, yəni pul verin. Orada üzdü uşaqlar var idi, sağ olsunlar. Onlar mənim yerimə, mənim pulumu alıb verirdilər. Yəni bu, davam elədi mənim bu işim, işləmək bir çox. Bir çox yerlərdə, harada işçi lazımdırsa falan filan belə, məsələn, bakuş satmışam, bir çox işlərdə axran işləmişəm və universitet illərimə qədər, hətta universitet ilində belə işləyirdim. Universiteti 2000-ci ildə ki, bitirdim, Gənc Tamaşaçılar Teatrına aktyor kimi işləyəndən sonra bütün o, dediyim o bütün o qara-qora işlərini daşın atdım. Mən nə dərəcədə bacarıram, bacarmıram deyə bilmərəm. Bu, biraz mənim üçün çox. Biz üç dost olmuşuq. 12 yaşımızdan, mən Bakıya gələndən bir yerdə böyümüşük. 29 yaşımızda birini itirdik. Arslan adında dostumuzu, oğlumun adını, indi oğlum onun adını daşıyır. İndi ikimiz qalmışıq, gülək olur, güzar olur, amma mən bilirəm ki, onlar məni çox istəyir, məni yola verirlər. Mən olduğum kimi qəbul edir, məni yola verirlər. Yəni, məhəllə uşaqları var, ətraf var, çoxdur, dostlarım çoxdur, amma biz üç olmuşuq əsas. İndi biri rəhmədə yerib ikimiz qalmışıq. Hər şeyi insan eləyir, bütün pislikləri də. Yaxşılıqları da, hər şey insan eləyir. Bir söz də var, deyir, hər şey insanın öz əlindədir. Sonra deyirlər, insanın həkimi də özüdür. Yəni, belə, insan böyük varlıqdır. İnsan ən ali modeldir. Yaradanın ən ali modeli insandır. İnsan nələr eləmir ki? Mənə görə sevgi, bilirsiniz, mən düşünürəm ki, bütün sevgilər ötəri hissdir. Bütün sevgilər ötəri hissdir. Yalnız yaradan olan istəkdən, sevgidən başqa hamısı ötəri hissdir. Niyə? Biz elə bilirik, sevirik. Bir müddət keçəndən sonra biz unuduruq. İnsan nə deməkdir? İnsan unutqan deməkdir.
biz unuduruq. Biz unuduruq, bizə o sevgi ötəri his kimi gəlir. Və növbəti bir başqasını sevə bilirik. Amma tək qadın-kişi münasibətindən, yəni belə sevgiyədən danışmırıqsa, ümumilikdə sevgiyə inanıram. Bəli, mən sevirəm. Mən Allahın yaratdığı hər bir şeyi sevirəm. Qarışqanı belə sevirəm. Yəni, mən yeriyəndə ayağımın altına baxıram. O qarışqanı tapdamamaq üçün onu güdürəmsə, deməli, mən onu da sevirəm. Kişi. Var qadınlar ki, kişilərdən güclüdür. Elə qadınlar var ki, çox kişilərdən güclüdür. Amma ümumilikdə kişi güclüdür. Qadın, çox adam deyir ki, kişini kişi eləyən elə qadındır. Mən onunla heç razı deyiləm. Qətiyyən razı deyiləm. Yaxşı, mən bugün birlikdəliyim olduğu bir insan, bir qadın. Belə də bir söz var da, deyir ki, kişini vəzir eləyən də qadındır, rəzil eləyən də. Bugün bu məni vəzir eləmiş, məni rəzil elədiyini sahib o hansısa bir səhv addımı atırsa, qətiyyən belə deyil. O özünü rəzil elədi. İndi onda belə çıxır ki, o məni rəzil elədisə, mən oturub gözləyəcəm, növbəti bir qadın gəlib məni kişi eləyəcək. Yoxdur elə bir şey, ya kişisən, ya deyilsən. Elə bir şey yoxdur ki, qadın kişini kişi eləsin. Bir də o şeylə razı deyiləm. Deyirlər ki, Təminə və Zahar filmində də var belə bir söz ki, yaxşı kişi məlakəni fahişəyə çevirən yox, fahişəni məlakəyə çevirəndir. Mən bundan qətiyyən razı deyiləm. Niyə? Yaradan mələyi yaradıb, yerə yendirməyib. Onu göydə saxlayıb. Yəni, yerdə məlakə axtarmağına dəyməz. Mümkün deyil. Eləcə də yenə o suala qayıdıram ki, kişi güclüdür. Hər bir halda kişi güclüdür. Böyük adamlar, alimlər, filosoflar tərəfindən deyilən bir sözdür ki, xəyanəti bağışlamaq olmaz. Sən onu bağışlayarsan, o təkrarlanar. Baxır xəyanətə. Dostun xəyanəti var, övladın xəyanəti var. Qadının xəyanəti var. Ona görə də, yəni, ümumi sual olaraq, yəni, hamısının cavabı olaraq baxır xəyanətə. Olur xəyanət ki, insan özü göz yumur. Və yaxud mənim hiss edirəm ki, mənim arxamda hansısa bir iş çevirirlər və yaxud mənim nəyimizə oradan oğurluyurlar. Mən çönüb ona baxanda o... Onun o halını görməmək üçün bəzən mən şərait yaradıram o insanlara ki, qoy, neyin yer eləsin? Zatən onun dəyəri o qədərdir artıq. Ölümdən qorxmuram. Səmimi deyirəm, ölümdən qorxmuram. Faciəvi ölümdən qorxuram. Ölümün də gözəl ölüm var da, belə bir deyim var. Deyirlər, filan kəs. Deyir, gözəl öldü, yaxud da ayılmadı, məsələn, belə. Amma ölümdən sonraki həyata inanıram deyə, heç ölümdən qorxmuram. Hər bir halda nə olur olsun, ölümdən sonraki həyat var deyə, ölümdən qorxmuram. Mənə görə ən böyük günah, yəqin ki, yaradanı inkar eləmək. Ondan sonra, yəni, level ilə gəlir də bu. Ondan sonra, təbii ki, şablon da səslənsə, təbii ki, valideynlərin üzünə ağ olmaq, valideynləri məyus eləmək. Sıralama ilə bir çox günahlar var ki, mənim üçün günah sayılır. Bir də haqqa girmək. Hər bir halda, istər ruzi mövzusunda hansısa bir insanın ruzisi ilə oynamaq, istər hansısa deyilən bir sözlə, şərlə, böhtanla haqqına girmək, mənim üçün ən böyük günahlardan biridir. İkisi də. İkisi də. Çünki ikisinin də ayrı-ayrı estetikası var. Düzdür, mənim teatr fəaliyyətim çox az oldu. Az işlədim teatrda. Düşünürəm ki, teatrda da mənə kəşf eləmədilər. Teatrda... O, biraz da mənim öz günahımdır, yəni. Biraz dəli dolu vaxtlarıma düşdü mənim teatr fəaliyyətim. Yəni, teatr adamı olmadım. Bəlkə də olmaq istəmədim. Amma indi, məsələn, teatr... İstəyirəm, amma o vəziyyətdə istəyirəm ki,
Yəni mən maddi durumum elə bir vəziyyətdə olmalıdır ki, mənim heç bir ehtiyacım olmasın ki, mən sırf teatrda, sırf orada ürək qoyum. Orada istədiyim kimi məşğul olum. Sahada baxıb, deməyim ki, vaxt olsa, vaxt keçsəydi gedərdim filan işimin dalınca. Aktyorlarımız var da, məsələn, Kalisavo işləyirlər. Orada qaçırlar, orada qaçırlar, oradan dublyajda da qaçırlar. Hər yerdən istəyirlər ki, qınamıram, istəyirlər ki, pul qazansınlar. Bu baxımdan teatrının hal-hazırda məşğul ola bilmirəm, təəssüf eləyirəm onun üçün. Amma ikisini də seçirəm. Teatrla filmin bir balaca müqayisəsini eləmək istəyirəm. Teatrda belədir ki, yəni canlı ifa, yəni film dili ilə desək bir plan. Tamaşaçı futbolda deyirlər sağ cinah, sol cinah, arxa. Yəni ön sırası var bunun, sağı, solu, lojası. Bunların hamısı aktyor üçün bir obyektivdir. Aktyor salamı bura deyəndə digər sözünü bu birisi tərəfə tamaşaçılar görsün deyə. İstər istəməz, yəni o tamaşaçını nəzərə alır. Bu da bir pafs yaradır. Bunu gəlib kamera qarşısında eləyəndə artıq filmdə bir kameradır, maksimum iki kameradır, o da başmıyorka qurulanda. İki kameradır, aktyor onu hiss eləyir, yəni kamerayla düzgün təmasın qurur. Amma teatrda fərqlidir. Teatrda tamaşaçı sayına görə sənin obyektivlərindir. Onun üçün sən orada oynamalısan, orada oynamalısan. Amma gəlib orada oynadığını filmdə eləyəndə, bəli, publika üçün, oradakı heyət üçün çox gözəl bir oyun nümayiş elətdirirsən, oyun sərgiləyirsən. Amma material montajdan çıxandan sonra baxırsan ki, o deyil. Kameran hiss eləməyib adam. Adam hər yerdə tamaşaçı, hər yerə oynayıb. Ona görə mən ikisini də sevirəm. Biraz səbirsizəm. Məsləhəti eşidirəm, alqılayıram, düz olduğunu da bilirəm. Amma biraz səbirsizəm deyə bir intuisiya şeyim var, mənim takıntım var. Öz intuisiyama çox güvənirəm, inanırım. İntuisiya mənə heç vaxt aldatmır. Öz intuisiyamla hərəkət eləmək, nə qədər məsləhət də alsam, nə qədər inansam da o məsləhətlərə, yenə də öz intuisiyamı seçirəm. Bir çox insanları anlamaq çətindir. Öz həmkarlarımı, aktyor həmkarlarımın çoxunu anlamaq çətindir. Yəni, biri var, insan həyatını oynaya, özü-özündə bir geroy formalaşdırsın. Belələri çoxdur. Mən salamlaşanda belə əlinin hərarətindən bilirəm ki, o adam nə cür səmimidir və yaxud nə qədər qeyri səmimidir. Özünə bir səs diapazonu qırıb, salam qardaş, necəsən? Belə görüşürlər. Buradan onları da salamlayıram. Onları anlamaq çətindir məsələn. Oynayan insanları anlaya bilmirəm. Yəni, bu bizim sənətimizdirsə, biz gəlin hansısa bir filmdə oynayaq, hansısa bir tamaşada oynayaq. Yəni, həyatımızı niyə oynayaq ki, nə gərək var ki? Bir də dünyanı anlamaq çətindir. Dünya sənə oyun dedim. Sən oynatdın, mən oynadım. Vay günündə qəm kədərli, toy günündə şən oynadım. Sən oynatdın, mən oynadım. Oynamıram sözün nədir. Dedin mənlə oyalanma. Dedim sualım var amma. Dedi anmaya boylanma. Boylanıram sözün nədir. Oyun dünya, oyun dünya. Bilinmədi. Vayım, toyum, dünya. Yerə girsin bu oyun dünya. Sənə baxıb utanıram sözün nədir. Yəni, dünya belə. Yaxşı bildiyim hər şeyi, inandığım hər şeyi, sevdiyim hər şeyi. İtki çox pis şeydir mənim üçün. Adi bir spiçka çöpüm belə itəndə mən özümə yer tapmıram. İtki pis şeydir mənim üçün. İtki ilə bağlı belə deyə bilərəm də. Bugün biz istədik, istəmədik. Çox şeylər itiririk. Şəxsən öz adıma deyirəm.
Mən maddiyyat üzündən itirdiklərim olub. Bugün amma məsələn, bugün o rifahım düzəlsə belə, o maddiyyatı əldə eləmiş olsam da, yəni, lap gələcəkdə daha zəngin olsam da, yəni o vaxtında, o məqamında ki, onları əldə edə bilmədim, insana elə şeylər yandırır. Bir də Dostoyevskinin bir sözü var, deyir, insan ölən günə qədər peşman olan şeydir də. Mən çalışıram, peşman olacağım şeylər eləməyim ki, peşman olmayayım, təəssüflənə bilərəm. Belə böyük peşmançılıqlarım yoxdur, Allaha şükür. İstər itkilərlə bağlı, istər hər bir şeylə, elə böyük bir peşmançılıqlarım yoxdur. Amma hər halda itki çox bir şeydir. Heç susan adam deyiləm. Amma bəzi şeylər adamı susturur. Bəzən adam, doğrudan adam söz tapmır danışmağa, adam susur. Belə susan adam deyiləm. Belə həmişə haqqımı demişəm, məni tanıyanlar tanıyır, bilir. Nəinki öz haqqımı, həmkarlarımın da haqqını demişəm. Müdafiə eləmişəm həmişə. Belə amma susmaq gözəl şeydir. Bacarmaq lazımdır onu da. Xoşbəxtlik. Yəni, xoşbəxtlik məfhumu biraz başqa anlayışdır. Xoşbəxtlik davamlı, ömürlük olan bir şey deyil. Xoşbəxtlik an məsələsidir. Yəni, arzudan arzu doğuraq. İnsan nə cür bir şeylə xoşbəxt ola bilər ki? Hə, bugün filan şey əl çatmazdı deyə mənim üçün. Onu deyə bilərəm ki, hə, olanda xoşbəxt olacam. Doğrudan da olur, o anı yaşayırsan, doğrudan da özünü xoşbəxt hissedirsən. Amma insan doymur axı insan. İnsan arzudan arzu doğur, insanın başqa istəkləri də var, deyir, o da olsa daha xoşbəxt olaram, o da olsa da... Bu daha pik xoşbəxtlik mən bilmirəm nədir. Amma yenə də hamının dadmaq istədiyi bir, necə deyim, məfhumdur o xoşbəxtlik.